Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Belçikadan Azərbaycana rəsmi səfərə yola düşüb. Erdoğanın səfərdə həyat yoldaşı Əminə Erdoğan, Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fəxrəddin Altun, Prezident Administrasiyasının sözçüsü İbrahim Kalın, AKP sözçüsü Ömər Çelik, AKP Millət Vəkili və NATO Parlament Assambleyası Türk Qrupu sədri Osman Aşkın Bak müşahidə edir. Azərbaycanda rəsmi səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın səfər proqramı bəlli olub. Belə ki, Prezident birinci növbədə Şuşaya yollanacaq. Onu orada Prezident İlham Əliyev rəsmi mərasimlə qarşılayacaq. Daha sonra liderlər təkbətək görüş keçirəcək və ardından müqavilələr imzalanacaq. Bundan sonra isə Prezidentlərin birgə mətbuat konfransı keçiriləcək. Daha sonra Erdoğan Bakıya yola düşəcək, ertəsi gün isə görüşləri davam etdirəcək. Çərşənbə günü Azərbaycan Milli Məclisinə xitab edəcək. Səfərin son günündə isə Rəcəb Tayyip Erdoğan Türkiyə Milli Komandasının Wales ilə keçirilən oyununu izləyəcək. Nəhayət ki, Prezident İlham Əliyev ilə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Şuşada görüşdü. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Türkiyə Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzüldü. Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci vitsi Prezident Mehriban Əliyeva Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı və 1-ci xanım Əminə Erdoğanı qarşıladılar. Qaravla! Al! Cənab Türkiyə Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə fəxri qaravul düzülür. Qaravul rəisi Mayor Quliyev. Səlam əsgər! Nasılsınız? Rəsmi qarşılanma mərasimindən sonra prezidentlər Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsi imzaladılar. İmzalama mərasimindən sonra birgə keçirilən mətbuat konfransında Prezident İlham Əliyev Şuşa bəyannaməsinin tarixə əsaslandığını, burada böyük lider Mustafa Kemal Atatürk və Heydər Əliyevin kəlamlarının əks etdirildiyini dedi. Prezident İlham Əliyev birgə bəyannamədə tarixi Qars müqaviləsinə istinad olunduğunu bildirib. Stat, tarixi Qars müqaviləsi 100 il əvvəl imzalanıb, bu da böyük rəmzi məna daşıyır. 100 ildən sonra azad edilmiş Şuşa şəhərində müttəfiqlik haqqında imzalanmış birgə bəyannamə bizim gələcək işbirliyimizin istiqamətini göstərir. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Beynəlxalq müstəvidə birgə əməkdaşlıq, fəaliyyətimiz, siyasi əlaqələr, iqtisadi ticarət əlaqələri, mədəniyyət, təhsil, idman, gənclər siyasəti demək olar ki, bütün sahələr əhatə olunur. Cənub qaz dəhlizinin Türkiyə-Azərbaycan dünya üçün önəmi göstərilir. Hər bir məsələ çox böyük önəm daşıyır. Statın sonu. Şuşa bəyannaməsində həmçinin tərəflərdən hər hansı birinin müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid və ya təcavüz edildiyi təqdirdə birgə məsləhətləşmələr aparılması, bu təhdid və ya təcavüzün aradan qaldırılması məqsədi ilə BMT nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüs həyata keçirilməsi, BMT nizamnaməsinə uyğun olaraq bir-birinə lazımi yardım göstərməsi, silahlı qüvvələrin güc və idarəetmə strukturlarının əlaqələndirilmiş fəaliyyətinin təşkili də nəzərdə tutulur. Prezident İlham Əliyev özünün Twitter səhifəsində Milli Qurtuluş Günü münasibəti ilə paylaşım edib. O öz paylaşımında mərhum Prezident Heydər Əliyevin bizim ən böyük vəzifəmiz Azərbaycanın dövlət müstəqilliyini qorumaq, saxlamaq, möhkəmləndirmək, inkişaf etdirmək və onu əbədi etməkdir şüarını yazıb. Müzik
Ermənistanın başnazirinin səlahiyyətlərini inkar edən Nikol Paşinyan bugün Zəngəzurda özünün seçki kampaniyasına başlayıb. Müharibədən sonra Azərbaycanın öz dövlət sərhədlərini bərpa etməsi və Zəngəzur dəhlizi kimi tanınan kommunikasiyaların açılmasına dair danışıqlar Ermənistan başnazirinə seçki ərəfəsində ciddi təzyiqlər yaradıb. Müxalifət Paşinyanı Azərbaycan ordusunun Ermənistan ərazilərinin içərisində doğru irəliləməsinə yumuşaq reaksiya göstərməkdə ittiham edir. Paşinyan Sionika səfəri Sisyan şəhərindən başlayıb. Bu şəhərdə keçirilən seçki mitingində Paşinyan deyib ki, Azərbaycanla sərhəddə yaranmış situasiya Rusiya ilə birlikdə həllini tapmalıdır. Sərhəd nöqtələri boyu Rusiya sərhəd qoşunlarının nümayəndələri yerləşdirilməli, onlar beynəlxalq müşahidəçilər nəzarəti altında Sot qəsəbəsi ilə Xoznavar kəndi arasında keçən sərhəd xəttini dəqiqləşdirməlidir. Buna kimi Azərbaycan və Ermənistan qoşunları güzgü prinsipi ilə öz daimi dislokasiya yerlərində qalmalıdır. Sabah Cenevrədə Rusiya və ABŞ prezidentlərinin samiti keçiriləcək. Samitdə Yaxın Şərq, Ukrayna və Dağlıq Qarabağdakı vəziyyət müzakirə olunacaq. Rusiya prezidentinin köməkçisi Yuri Uşakov bildirib ki, Rusiya prezidenti Vladimir Putin və Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden samitdə strateji sabitlik, COVID-19 və kiber cinayətkarlıqla mübarizə məsələləri, eyni zamanda Dağlıq Qarabağ, Ukrayna daxilindəki münaqişə və Belarusdakı vəziyyətlə bağlı müzakirə aparacaqlar. Açıq havada toyların keçirilməsi müzakirə olunur. Bu barədə Azərbaycan Respublikası Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasiyyəti Şöbəsinin müdiri Şahmar Mövsümov deyib. O bildirib ki, hazırda COVID-19 infeksiyası ilə bağlı Azərbaycanda vəziyyət stabildir və ölkədə vəziyyət daha da yaxşılaşmağa doğru gedir. Lakin buna baxmayaraq, dünyada COVID-19 infeksiyası ilə bağlı vəziyyət heç də ürək açan deyil. Bəzi ölkələrdə pandemiyanın ikinci, üçüncü dalğası başlayıb. Şahmar Mövsümov buna görə də müzakirələrə ümumi vəziyyət nəzərə alınaraq aparıldığını deyib. Prezident köməkçisi bildirib ki, açıq hava şəraitində müəyyən sayda insanın iştirakı ilə toy mərasimlərinin keçirilməsi ehtimalı var. Bununla bağlı müzakirələr davam etdirilir. ABŞ-ın Illinois ştatında kimyəvi zavodda partlayışla nəticələnən yanğın baş verib. Məlumata görə bina demək olar ki, dağılıb. Bütün rayon kükürt turşusu, azot və qurğuşun tərkibli sıx qara tüstü ilə əhatə olunub. Səlahiyyətli şəxslər küçəyə çıxmama xahişi ilə əhaliyə müraciət ediblər, ətraf evlərin sakinləri təxliyə edilib. Alovu su ilə söndürmək mümkün deyil, bu ekoloji fəlakətə səbəb ola bilər. Belə ki, kimyəvi maddələrin zavodun cəmi 300 metrliyindən axan Mississippi çayının sızması təhlükəsi var. Və sonda hava aktuala məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə iyunun 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gündüz 28-33, gecə 20-23 dərəcə isti olacaq. Bakıda gündüz 31-33 dərəcə, gecə 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 40-45% təşkil edəcək. Rayonlarda da hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər saatlarında bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Abşeron çimərliklərində mülayim şimal küləyi gözlənilir. Gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Şimal çimərliklərində suyun temperaturu 21-22 dərəcə olacaq. Cənub çimərliklərində isə 22-23 dərəcə isti olacaq. Sabah metrosas insanlar üçün də əlverişli hava şəraiti olacaq.
Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.